Eliza Seyidcihan gündemi alt üst edəcək. Birazdan o hansı məşhura cavab verəcək. Keçək ekstravagant ulduzun bugünkü geyiminə. Bugün mən Qızılgül obrazında niyə görəm? Çünki bu əl işi, əl işidir bu. Bu geyim ümumiyyətlə əl işidir başdan ayağa. Sevgi olsun, taşdan olsun, amma benimlə olsun. Mən bu başınızdakini görmüşəm. Aygün xanım Kazımova'da. Aygün Kazımova'da bu obrazda ola bilər. Çünki niyə görə? Bu geyim, bu obraz, bu əl işi bizim çox hörmətli modelyerimiz Leyla xanım Əhmədovanındır. Və Leyla xanım ən ilk olaraq Aygün xanım Kazımova ilə çalışıblar. Mən bunu çəkinmədən etiraf edirəm. Azərbaycan Səsi layihəsində gözlənilməz görünüşü ilə hər kəsi təəccübləndirən əməkdar artisti tənqid atəşinə tutdular. O ilk dəfə onlarda cavab verdi. Mən tənqidi çox gözəl, sağlamcasına, normal qəbul edirəm. Başa düşürəm, tənqid paxıllıqdan doğur, qısqanclıqdan doğur. Paxıllığın dili uzundur, çünki əlləri çox qısadır. Bəzi insanların əlləri çatmayan bir şeydə onlar çalışırlar ki, dilləri ilə aləmi qatışdırsınlar. Onu da mən başa düşürəm, çox vaxt istədiyim insan olsun, istəmədiyim, bəs evladım da belə, anam da olsa, bacım da olsa mən onun cavabını verməliyim. Bizə xalq baxır, hər kəsin öz istədiyi insanlar var, belə fanat deyirlər, belə bir söz gəlir, macaq fanat deməzim. Biz doğrudan da çox insanların, xalqın hərə bir hissəsinin məhəbbətini qazanmışıq zəhmətlə. Biz o cavabı verməyəndə, davadalaşla, savaşla yox. Müdrikcəsinə o cavabı biz cavablandırmayanda insanların ürəkləri ağırdır. Bu stilləri bəzi insanlar əgər paxıllığından qəbul etmirlərsə, amma insanlar var ki, bunu alqışlayırlar, belə bir obrazlarla fəxr edirlər ki, Azərbaycanımızın belə modelyerləri var. Və bugün Leyla Əhmədovanın mənə verdiyi bu obraz, gül obrazı nəyə görə oldu? Çünki Leyla xanım məni gülə bənzədir. Gül kimi, gül necə olur? Gül təravətli olur, gül pak olur, gül yəni ki, hər zaman istəyərsən ki, dipçəkdə qalsın, qırmasınlar. Mən qızıl güllü, solmayan güllü. Eliza deyir ki, danışılanlar ona heç bir təsir etmir. Azərbaycanın Lady Gaga-sı daha da ruhlanır. İşimdə, həyatımda nə olur olsun, heç bir zaman solmayım. Çünki solmağa ixtiyarım yoxdur. Əgər bir insan hər zaman sevilirsə, onu hər zaman nazını çəkirlərsə, onu hər zaman qoruyurlarsa, onun və onun paxıllığını çəkirlərsə, o solmamalıdır. Əksinə onlar məni qaldırırlar. Siz bunu hiss eləmirsiniz. Qara piyarlar məni çox qaldırırlar. Nəinki o məni sevən piyarlar. Çox hevslər olsun ki, kimləri ki, mən əlimi uzatmışam, sudan çıxartmışam, üstünə su tökmüşəm yanan anda, onlar mənə qılınç qaldırırlar. Öz də paxıllıqlarından təəccüb etmirəm. Yəni, onlar özləri özlərini eləyirlər. Yaxşılığı da biz özümüzə edirik, pisliyi də biz özümüzə edirik. İnsanın özü özünə etdiyini el aləm yığılsa onu edə bilməz. Nə pislikdə, nə yaxşılıqda. Bu hələ harasıdır. Şu əhli, gözünüzü dörd açın. Elzadan göbələklər şeiri gəlir. Göbələklər. Yağışlıqdan doğan göbələklər bizik biz. Nəmişlikdən doğan göbələklər, dibələklər siz. Şehlənmişlikdən doğan göbələklər, kəpənəklər küsəcəklər. Kimik, kimik deyəcəklər, güləcəklər. Yağışlanmışlıqdan doğan göbələklər, nəmişlənmişlikdən doğan itəcəklər, şehləndirilmişlikdən doğan kimibəklər, meşəbəylər gələcəklər, bağ dediyimi sanacaqlar, tağ dediyimi sayacaqlar, dərəcəklər, deyəcəklər. Yağışlanmışlıqdan doğan tövbələklər, şehləndirilmişdən doğan lövbərəklər süzəcəklər, üzəcəklər, içəcəklər, deyəcəklər. Leysan yağışlıqdan doğan göbələklər, oya bəklər, soya bəklər, bizik biz, biz yağışdan qaban doğan göbələklər, bizik biz. Şairə müqənnimiz bu yazısında şov nümayəndələrinə həsr edib. Nəmişlikdə göbələk kimi çıxır və gəlir bu sənətə, heç kəsə hörmət etmir, üzr istəyirəm, həyasızcasına danışır. İki dənə gedir maqazindən özünə
marka geyimlər güya alır, onların da adını çəkir utanmadan, böyükləri hörmətsizcəsinə yanaşırlar, çox necə deyərlər, özlərindən arxayın, təkəbbürlü danışırlar. Vay o sənətə gələn nəmişlikdən doğan göbələklərin halına. Onlar atılırlar, itəcəklərdilər. Bu açıqlamalar hələ çox müzakirə olunacaq.